В эфире Радио России Дагестан. Danışır Mahaçkala. Axşamınız xeyir, hörmətli dinləyicilər. Dağıstan Radiosu ilə Azərbaycan dilində Mahaçkala 105.6, Dərbənd 104.9, Xasavyurt 101 FM diapazonunda xəbərlər buraxılışını dinləyirsiniz. Mikrofon qarşısında jurnalist Zöhrə Musayeva, rejissor pultu arxasında Mina xanım Mamayeva. Ölkə prezidenti Vladimir Putinlə video konferans rejimində iş görüşü zamanı Respublika rəhbəri vəzifəsini icra edən Sergey Melikov dövlət başçısını Rəsul Həmzətovun anadan olmasının 100 illiyi ilə əlaqədar bayram tədbirlərində iştiraka dəvət edib. Sergey Melikov eləcə də dövlət başçısına Dağıstan Respublikasında koronavirusun yayılması və virusa qarşı mübarizə tədbirləri barədə ətraflı məlumat verdi. Sergey Melikov qeyd etdi ki, regionda 10 illiklərdir davam edən sistemli problemlər var, onların mənfi təsiri son illərdə xüsusilə hiss olunur. Hər şeydən əvvəl o qeyd etdi ki, bu son dərəcə qeyri-qənaətbəxş bir vəziyyətdir və bəzi ərazilərdə su təchizatı, kanalizasiya, elektrik və qaz təchizatı infrastrukturunun olmamasıdır. Bütün bunlar respublikanın sosial-iqtisadi inkişafına, yeni potensialların, yeni iş yerlərinin yaradılmasına yönəlmiş bir çox investisiya layihələrinin həyata keçirilməsinə ciddi maneədir. Bu iş məhz infrastruktur məhdudiyyətləri səbəbindən ləngiyir, dedi Sergey Melikov və qeyd etdi ki, respublika təmizlənməmiş çirkab suların dənizə axıdılığı ucubatından Xəzər sahilinin əhalinin ən sıx məskunlaşdığı ərazidə turizm potensialını tam olaraq açıqlaya bilmir. Çirkab suların təmizlənməsi sisteminin olmaması respublika sahillərində qumlu çimərliklərin istifadəsinə imkan vermir. Sakinlərin çoxu keyfiyyətli su təchizatından məhrumdur. Normal kanalizasiya sistemi olmadan yaşayırlar. Ötən əsrin 70-ci illərində tikildikdən bəri əsaslı təmir olunmamış su təchizatı və kanalizasiya qurğuları demək olar ki, çıxdaş vəziyyətindədir. Hətta böyük şəhərlərdə də lazımi təmizləyici qurğular yoxdur, dedi Melikov. Əlavə etdi ki, respublikada su təchizatı və kanalizasiya sistemi yoxdur. Federal proqramlar çərçivəsində əvvəlki illərdə tikintisinə başlanılan bir sıra obyektlər hələ də başa çatmamışdır. Bunlar ilk növbədə təmizləyici qurğular, şəhərlərdəki kanalizasiya sistemləri böyük su kəmərləridir. Bundan əlavə layihə imkanları və onlara olan tələblər nəzərə alınmaqla təcili yeni su təchizatı qurğularının layihələndirilməsi və tikintisinə ehtiyac vardır. Dövlət başçısı Vladimir Putinin Respublika rəhbəri vəzifəsini icra edən Sergey Melikovla video konferans rejimində keçirdiyi işgüzar görüş barədə daha ətraflı məlumatı gələn verilişlərimizdə dinləyin. Respublika üzrə Rospatrebnazor İdarəsinin Dağıstan ərazisində koronavirusun yayılması ilə bağlı verdiyi məlumata əsasən 45506 koronavirus xəstəliyinə yoluxan qeydə alınıb, son sutka ərzində artım 195 nəfər təşkil edib. Ümumilikdə müayinə dövründə koronavirus infeksiyası ilə bağlı vəziyyət belədir. Respublika Səhiyyə Nazirliyinin əsasları üzrə 40664 nəfər sağalıb, 2047 nəfər koronavirusa yoluxan vəfat edib. Dağıstanda koronavirus infeksiyasının yayılmasının qarşısını almaq məqsədi ilə respublika vətəndaşlarına 1.5 metr sosial məsafəyə, gigiyena qaydalarına riayət etmək tövsiyə olunur. İctimai nəqliyyatda və izdihamlı ərazilərdə maska rejimi mütləqdir. Epidemiyanın qarşısını almaq üçün yeganə vasitə peyvənddir. Səhətinizi qoruyun. Dağıstan başçısının səlahiyyətlərini icra edən Sergey Melikov Rusiya Federasiyasının subyektlərində Dağıstan Respublikasının nümayəndələri və Dağıstan Respublikası hökumətinin nümayəndələri ilə görüşdü. Respublikanın aparıcı icra orqanları rəhbərlərinin iştirakı ilə keçirilən görüşdə Dağıstanda bölgələrarası əlaqələrin inkişafı məsələləri müzakirə edildi. Sergey Melikovun qeyd etdiyi kimi, bu işdə ən vacib rol Dağıstan Respublikası və hökumətinin subyektlərində olan nümayəndələrinə aiddir. Onların əsas vəzifəsi bu məsələdə regional hakimiyyət orqanlarına kömək etməkdir. Bu, çox sayda Dağıstanlının respublikanın hüdudlarından kənarda yaşaması səbəbindən irəli gəlir. Hazırda ölkənin subyektlərində Dağıstan Respublikasının nümayəndəliklərinin və nümayəndələrinin fəaliyyətinin təkmilləşdirilməsi məqsədi ilə təşkilati işlər aparılır. Beləliklə, Rusiya Federasiyası Prezidenti yanında Dağıstan Respublikası nümayəndəliyinin mövqeyində və strukturunda dəyişikliklər edilib. Ölkənin subyektlərində olan regional nümayəndəliklər Dağıstan Respublikası Milli İşlər Nazirliyinin tabeliyinə keçir. Ayrı-ayrı nümayəndələrin işinin səmərəliliyi ilə bağlı məsələlər də vardır ki, bununla əlaqədar onlardan bəziləri bu il vəzifələrindən
azad edildi. Sergey Melikov'un qeyd etdiyi kimi görüşdən sonra irəli sürülən təkliflər nəzərə alınmaqla Dağıstan Respublikası hökuməti nümayəndələrinin işinin təşkili modeli qurulacaq. Eyni zamanda nümayəndəliklər institutunun əsas fəaliyyət istiqamətlərindən biri Rusiya Federasiyasının təsis qurumları ilə ticarət-iqtisadi əlaqələrin genişləndirilməsi olmalıdır. Dağıstan başçısının səlahiyyətlərini icra edən iqtisadi cəhətdən məqbul olan layihələrin icrası ilə bağlı sahibkarlarla böyük sənaye müəssisələri ilə işin gücləndirilməsini, respublikaya investisiyaların cəlb edilməsi üçün daha fəal iş görülməsini zəruri hesab edir. Eyni zamanda bölgə başçısı inkişaf ehtiyaclarını nəzərə alaraq təşəbbüslərin respublika tərəfindən irəli sürülməli olduğunu vurğuladı. Dağıstan hökumətinin sədr vəzifəsini icra edən Batır Əmiyevin iştirakı ilə keçirilən brifinqdə xüsusilə Rusiya Prezidenti Vladimir Putinin tapşırıqlarının icrası müzakirə edildi. Brifinq yol tikintisi mövzusuna həsr olunmuşdu. Əmiyev, Vladimir Putinin tapşırığına əsasən bu il regionlararası marşrutdakı torpaq qırılmalarının tamamilə aradan qaldırılması ilə Grozno-Boytlix yolunun 13 kilometrlik hissəsinin asfalt-beton örtüyünü tamamlamağı planlaşdırırıq, dedi. 20-ci ilin sonunda başlayan Dərbən küçə şəbəkəsinin yenidən qurulması davam edir. Keçən ilki 131 milyon rubla əlavə bu il müvafiq məqsədlər üçün 721,4 milyon rubla ayrılıb. Nəticədə ümumi uzunluğu 7,2 kilometr olan 9 küçə yenidən qurulacaq. Çirkey su elektrik stansiyasında yeni turizm marşrutunun rəsmi açılışı baş tutdu. Qeyd etmək lazımdır ki, bu Rusiyada ilk müvafiq marşrutdur. Açılış mərasimində Dağıstan hökuməti sədrinin səlahiyyətlərini icra edən Batır Əmiyev, Rus Hidro Kütləvi Aksioner Cəmiyyəti İdarə Heyətinin baş direktoru Viktor Xmarin, Dağıstan Respublikası hökuməti sədrinin müavini Müslüm Telyakovov, Strateji Təşəbbüslər Agentliyinin Turizmin, İqlim və Ətraf Mühitin İnkişafı üzrə Təşəbbüslər direktoru Olga Zaharova, turizm sənayesinin nümayəndələri iştirak edib. Yeni turizm marşrutunun açılması Viktor Xmarinin vuruladığı kimi ölkə daxilində fəal səyahət edən bütün Rusiya sakinləri üçün əlamətdar bir hadisədir. Hidroelektrik stansiyalarımızı turistlər üçün açaraq 2035-ci ilə qədər Rusiya Federasiyasında turizmin inkişafı və turizm və qonaqpərvərlik sənayesi milli layihəsinin həyata keçirilməsi üçün dövlət strategiyasının həyata keçirilməsinə töhfə veririk. Tədbir çərçivəsində Dağıstan Respublikası Turizm və Xalq Sənətləri Nazirliyi və Rus Hidro Kütləvi Aksioner Cəmiyyəti arasında Rus Hidro qrupunun enerji obyektlərində sənaye turizminin inkişafı sayəsində əməkdaşlıq haqqında müqavilə imzalanmışdır. Tərəflər Dağıstan Respublikasında turizmin inkişafı, o cümlədən Rus Hidro Kütləvi Aksioner Cəmiyyəti Çirkey su elektrik stansiyasına ekskursiyaçıların səfərlərini təşkil etmək baxımından qarşılıqlı əlaqə quracaqlar. Qeyd edək ki, Çirkey su elektrik stansiyası Şimali Qafqazın ən güclü su elektrik stansiyasıdır. Qafqaz incisi adlanan stansiya Rusiyada ikinci ən yüksək bənd və ölkənin ən yüksək tağlı bəndinə malikdir və məşhur turizm məkanı Sulak Kanyonu marşrutunda yerləşir. Çirkey su elektrik stansiyası Dağıstan əfsanələri dairəvi turizm marşrutuna daxildir. Dağıstan hökuməti sədrinin müavini Abdulmüslim Abdulmüslimovun rəhbərliyi altında Rusiya Federasiyasının 2020-2025-ci illəri üzrə kənd yerlərinin hər tərəfli inkişafı dövlət proqramı çərçivəsində obyektlərin inşası ilə əlaqədar iclas keçirildi. Qeyd etmək lazımdır ki, bu dövlət proqramı əhalinin məşğulluğu üçün şərait yaratmaq, kənd əhalisini əlverişli və rahat mənzillərlə təmin etmək, habelə kənd yerlərində infrastruktur yaratmaq və inkişaf etdirmək məqsədi daşıyır. Proqramın icrası zamanı aqrosənaye kompleksi sahəsində perspektivli layihələrin olduğu və ya həyata keçirildiyi yaşayış məntəqələrinə xüsusi diqqət yetiriləcəkdir. Siz xəbərlər buraxılışını dinlədiniz. Buraxılışını